Şəxsən özüm 4 hektar ərazi əkmişəm. Torpaqları əkmişəm. Yəni o torpaqlarda da gözəl məhsullar inşallah biz bu 10-15 gün ərzində biçinə çıxacağıq. Astaranın Artupa kənd sakini Araz Rzayev uzun illərdir çəltik əkir. Son illər təsərrüfatını daha da genişləndirib. Məhsuldarlıqdan da, keyfiyyətdən də razıdır. Deyir, dəstək olmasa sahələri artırmaq mümkün deyil. Çəltik sahəsini artırmaya fikrimiz var, çoxdur. Yəni soyla bizə problem yoxdur. Sağ olsun soy idarəsi, yəni vaxtı-vaxtında gəlir. Çəltiyin də birinci növdə soy olmasa çəltik əkilir. Heç bir faydası olmayacaq. Çəltiyin yetişdirilməsində və biçinində müasir texnikanın önəmini vurğulayan fermerlər dövlətin onlara kifayət qədər dəstək verdiyini deyirlər. Son dövrlərdə ölkə rəhbərliyinin, cənab prezidenti, yəni bu sahəyə yönətdiyi diqqət və qayğı nəticəsində biz də bəhrələnərək eyni zamanda həm əkin sahələrimizi genişləndirmiş, eyni zamanda biz müasir texnikaların gətirilməsinə nail olmuşuq. Yəni yeni kombaynları çəltik üçün münasib, yəni sırf çəltiyə aid istər işləyən maşınlar olsun, istər kombaynlar olsun və digər traktor və avadanlı texnikalar olsun. Biz bunları gətirmişik məsələmizə. Ölkə başçısı tərəfindən Azərbaycan Respublikasında çəltikçiliyin inkişafına dair 2018-2025-ci illər üçün dövlət proqramının təsdiq edilməsi bu sahəyə olan marağı daha da artırıb. Astara Dövlət Aqrar İnkişaf Mərkəzinin direktoru Əvəzi Etibar Abbasov deyir ki, sahələrdə aqrotexniki qaydada işlər aparılır. Artıq 2-3 gündən sonra biz biçinə başlayırıq. Ərçivan qəsəbəsindən bu gün müraciətlər olunub, kombaynlar gətiriləcək. 2-3 günə biz biçinə başlayacağıq. Biz yüksək məhsul gözləyirik. Haradasa məhsuldarlıq bu il 45 sentnerdən yuxarı olacaqdır. Biz bunu göstərilən aqrotexniki qulluqlar nəticəsində müşahidələrimiz, monitorinqlər aparmışıq. Qeyd edək ki, bu il Astarada 236 hektar çəltiyə əkin aparılıb. Elman Bakovi, Zaur İsmayılov, ATV Xəbər.